Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Finlandiya ve İsveç'in NATO'ya daxil olma ihtimalından sonra Rusya ordusu yeniden harekete geçip. Sira az bildirir ki, Prezident Vladimir Putin'in gösterişiyle Finlandiya sərhətinə ağır hərbi texnika yerleştirilib. Kremlin sözcüsü Dmitri Peskov dünən Moskvada verdiği açıklamada NATO'nun münaqişə aleti olduğunu vurğulayıb. O, NATO sülh və sabitliyi təmin edən bir ittifak deyil, alyans münaqişə alətidir. Alyansın daha da genişlənməsi şübhəsiz ki, Avropada təhlükəsizliyi artırmayacaq, deyə qeyd edib.